İmişlidə 5 mərtəbəli yaşayış binasının ikinci mərtəbəsində partlayış baş verib. Hadisə zamanı xəsarət alan və köməksiz vəziyyətdə qalan şəxs Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları tərəfindən xilas olunaraq təcili tibbi yardım briqadasına təhvil verilib. Əməliyyat şəraitinə uyğun olaraq müvafiq təhlükəsizlik tədbirləri görülüb. Faktla əlaqədar aidiyyatı qurumlar tərəfindən təhqiqat aparılır. İlkin ehtimala görə partlayışa səbəb məişət qazının sızması olub.